Salam, hər vaxtınız xeyir olsun, dəyərlı izləyicilərim. Mən bu gün sizlər üçün yerkökü salatı hazırlayacam və bizə lazım olan ərzaqlar: 300 qram yerkökü, 2 ədədi yumurta, 250 qram toyuq filəsi, 4-5 yemək qaşığı mayonez, 1 diş sarımsaq, duz, iyot və keçək hazırlanma qaydasına. Onda qeyd edim ki, mən ərzaqları öncədən bişirib sürtgəcdən keçirmişəm. Və ilk olaraq yerkökünü qaba əlavə edirik. Ardınca yumurtanı əlavə edirik. Və daha sonra toyuq filəsini əlavə edirik. Onda nəzərinizə çatdırım ki, olduqca asan və çox ləzzətli salatdır. Və duzumuzu istiotumuzu sarmsağı və mayonezimizi əlavə edib salatımızı qarışdırırıq. Onu da qeyd etdim ki, siz də zövqə görə istəsəniz bura qoz ləpəsi də əlavə edə bilərsiniz və budur artıq salatımız hazırdır. İnşallah siz də hazırlayıb çox bəyənərsiniz. Rəy bildirib, like etməyi unutmayın. İnşallah, gələn videolarda görüşənədək.